müasir dövrdə elm və texnologiyanın sürətli inkişafı və həyat standartlarının dəyişməsi, işsizliklə mübarizənin alternativ mexanizmlərinin inkişaf etdirilməsi zərurəti yaradıb. Hazırda işsizlik problemi ilə mübarizədə effektiv mexanizmlərdən biri özünə məşğulluğun dəstəklənməsi hesab edilir. Baxmayaraq ki, hər bir ölkənin özünə məşğulluq siyasətinin fərqli tərəfləri mövcuddur. Ümumi hədəf fərdin özü üçün iş yeri yaratma imkanlarının, o cümlədən bacarıqlarının inkişaf etdirilməsidir. Özünü məşğulluğun inkişaf etdirilməsi üçün ilk təşəbbüslər Azərbaycanda müstəqilliyimizin ilk illərindən başlayıb. Müasir Azərbaycan Respublikasının sosial-iqtisadi inkişafının yeni mərhələsi ölkə regionları arasında yaşayış səviyyəsi fərqlərinin aradan qaldırılması, şəhərlə kəndin bir-birinə yaxınlaşması, əhalinin daha çox ucqarlarda yeni iş yerləri ilə təmin olunmasına imkan verən istehsal və xidmət sahələrinin yaradılması ilə xarakterizə edilir. Regional inkişaf prioritetlərinə uyğun olaraq həyata keçirilən iqtisadi strategiya bu mənada Naxçıvan Muxtar Respublikasında hər tərəfli şəkildə mənimsənilməklə son nəticədə blokadadan intibaha doğru aparan geniş bir yolun möhkəm zəminini formalaşdırıb. Ölkəmizdə həyata keçirilən sosial siyasətin əsas istiqamətlərindən biri də əhalinin məşğulluğunun təmin edilməsi, ailələrin sosial müdafiəsinin gücləndirilməsi ilə yanaşı, onların aktiv əməyə cəlb edilməsinə, məşğulluğunun təmin olunmasına və bununla da fəal həyat mövqeyinin formalaşmasına xüsusi diqqət yetirilməsidir. Bu baxımdan Prezident İlham Əliyevin əhalinin özünə məşğulluğunun təmin olunması sahəsində əlavə tədbirlər haqqında sərəncamı mühüm əhəmiyyət daşıyır. Sərəncam dövlət məşğulluq siyasətində keyfiyyətcə yeni bir mərhələ açmaqla özünə məşğulluq fəaliyyəti ilə işsiz və iş axtaran şəxslərin ailə bizneslərini qurmalarına, əmək potensiallarının reallaşdırılması yolu ilə gəlirlərinin olması, yaşayış səviyyəsinin daha da yaxşılaşdırılması, vətəndaşların ünvanlı sosial yardımdan asıllığının aradan qaldırılmasıdır. Bundan başqa 2016-2020-ci illərdə Naxçıvan Muxtar Respublikasında əhalinin məşğulluğunun artırılması üzrə dövlət proqramının icrası iş axtaranların səmərəli məşğulluğuna, əmək bazarının tələbinə uyğun peşə hazırlığının təşkilinə, iş axtaran və işsiz şəxslərin sosial müdafiəsinin gücləndirilməsinə, az təminatlı ailələrin özünü məşğulluq imkanlarının artırılmasına əlverişli şərait yaradıb. Eyni zamanda 2019-cu ilin ötən dövrə ərzində dövlət proqramının icrası davam etdirilib. Naxçıvan Muxtar Respublikası Əmək Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən ilin əvvəlində əmək bazarı təhlil edilib, müvafiq məlumatlar əsasında peşə kursları təşkil edilib və keçirilmiş peşə kurslarında müvafiq peşələr üzrə ixtisaslara yiyələnən şəxslər işə göndərişlər verilib. Ümumiyyətlə qeyd etmək istəyirəm ki, ötən dövr ərzində müxtəlif respublikada 582 nəfər iqtisadiyyatın müxtəlif sahələrində işlə təmin edilib ki, bunun da 46-sı sağlam imkanı məhdud şəxslərdir. Bundan əlavə, Nazirlik tərəfindən hərbi xidmətdən təxris olan şəxslərin də məşğulluğu diqqət mərkəzində saxlanılıb, müvafiq dövr ərzində 4 nəfər müvafiq kateqoriyalı şəxs işlə təmin edilib. Əlavə olaraq, Nazirlik tərəfindən yuxarı sinif şagirdlərinə mövcud peşə bazarının vəziyyəti və tələbləri haqqında məlumat verilməsi üçün müxtəlif respublikanın təhsil müəssisələrində yuxarı sinif şagirdlərinə bununla bağlı məşğələlər keçirilib, 1060 nəfər yuxarı sinif şagirdi əmək bazarının hazırki vəziyyəti, tələb və təkliflər haqqında məlumatlandırılıb. Bundan yanaşı qeyd etmək istəyirəm ki, hesabat dövrü ərzində 22 nəfər sosial müavinət alan şəxs məşğulluq mərkəzlərinə müraciət edib və işlərlə təmin edilib. Qədim milli sənət növlərinin inkişafı İnkişafla Nazirliyi tərəfindən diqqət mərkəzində saxlanılıb. Bu məqsədlə ənənəni qoruyaq, evdə xalça toxuyaq layihəsi çərçivəsində 5 sağlam imkanı məhdud şəxs proqrama cəlb edilib və nəticədə müvafiq şəkildə işlər təmin edilib. Müəllim
Məşğulluğun təmin edilməsi məqsədi ilə Muxtar Respublikanın müxtəlif şəhər, rayon və kəndlərində az təminatlı ailələrə müraciətlər üzrə malqara və müxtəlif məişət avadanlıqları verilib ki, bu da onların məşğulluğunun təmin edilməsinə və yaşayış şəraitlərinin yaxşılaşmasına xidmət edir. Biz az təminatlı ailə olduğumuza görə, dövlətimiz bizə bir baş yanı balalı inək vermişdir. Biz də bu inəyi, bu təsərrüfatı çalışıb genişləndirmişik. Bu iki iri buynuz heyvanı indi biz eləmişik 4 baş. Bundan da sonra çalışacağıq, daha da təsərrüfatımızı genişləndirək, ailəmizin cüzdanını yaxşılaşdıraq, daha da artıraq bu iri buynuzlu heyvanların sayına. Xırda buynuzlu keçi veriblər bizə dövlət tərəfindən. Biz onların saxlanması ilə məşğul oluruq. Onları artırıb çoxaltmaq fikrindəyik. Biz bu fikirə ona görə düşdük ki, əvvəla başqa heyvanlar da almaq olardı. Malqara, yaxud da deyək ki, qoyun qismi. Amma keçinin üstünlüyün, onlardan üstünlüyün ona görə biz üstün bildik ki, keçi qahab şəraiti üçün daha əlverişlidir və o, onun məhsuldarlığı daha geniş, daha böyükdür. Bununla bağlı demək, heyvanları özümüz becəririk, özümüz saxlayırıq, otarırıq, su varırıq, onların qayğısına qalırıq ki, bizə xeyri dəysin. Qeyd edək ki, dövlət proqramının icrası məqsədi ilə həyata keçirilən aktiv məşğulluq tədbirləri nəticəsində 15-i sağlamlıq imkanları məhdud şəxs olmaqla 582 nəfər iqtisadiyyatın müxtəlif sahələrində işlə təmin edilib. Naxçıvan Muxtar Respublikası Ali Məclis sədri tərəfindən 2019-cu il Muxtar Respublikada ailə təsərrüfatı ilə elan edilib. Bu məqsədlə də Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən 21 az təminatlı ailə müəyyənləşdirilərək onların özünə məşğulluğunun təmin edilməsi üçün zəruri aktivlərlə təmin edilib. Hesab edirik ki, 2019-cu ilin Muxtar Respublikada ailə təsərrüfatı ilə elan olunması da özünə məşğulluq proqramı çərçivəsində həyata keçiriləcək tədbirlərə öz töhfəsini verəcəkdir. Bununla yanaşı Muxtar Respublikada qeyri-formal məşğulluğun qarşısı alınması məqsədi ilə də ardıcıl tədbirlər keçirilib. Bu məqsədlə keçirilmiş nəzarət monitorinqlərində 11 sahibkarlıq müəssisəsində keçirilmiş yoxlamalarda 33 işçi ilə bağlı nöqsanlar aşkar edilib. Qeyd etmək istəyirəm ki, bu cür tədbirlərin həyata keçirilməsi qarşıdakı müddət ərzində də davam etdiriləcəkdir. Təsərrüfat çəkmə məsələsində olarkən ağac üzrə oymalarla, stol, çox sahədə işlər başarıram, duz üstə oymalar, tarixi abidələr düzəldirəm. Cəza çəkmə məsələsindən sonra özünə məşğulluq idarəsinə müraciət elədik. Mənə avadanlıqlarla təmin elədilər. O sahədə mən çox şeylərlə nail oldum. Ailəmi dolandırıram, həftə avtomobil də aldım işləyə. Çox işlər görmüşəm. Biz sexdə qoxuna mebelləri düzəldirik, könələri də təmin edirik, divan kresloları da təmin edirik. Amma oyma işlərinə cəmaat daha çox üstünlük verir. Əl işlərinə ona görə çox üstünlük verirlər ki, daha keyfiyyətli olur, daha diqqət göstəririk. Yəni, düzəltdiyimiz stollar, yəni əsmir, dərbəşmir, uzun müddətdə uzun ömrü olur. Ailə üzvlərinin birgə əməyinə əsaslanan təsərrüfat növlərinin formalaşması istiqamətində dövlətimiz tərəfindən bu fəaliyyət sahəsinin inkişafı və təşviqi ilə bağlı atılan addımlar ailə təsərrüfatlarının sayının artmasına da imkan vermişdir. 2019-cu ilin Muxtar Respublikada ailə təsərrüfatları ili elan olunması isə müxtəlif təsərrüfat sahələrində çalışanlar üçün yeni imkanlar açıb. Mənə də 10 baş xırda buynuzlu damazlıq verildi. Bu gün isə hal-hazırda 33 dənə xırda buynuzlu heyvanım var. Keçən il 10 dənə olduğu üçün yaylağa çıxa bilmədim. Amma bu gün artımlar əldə etdiyim üçün, yəni baxdım ki, bunu səmərəli istifadə etmək üçün, bunu gələcəkdə daha da inkişaf elətdirmək üçün
hansısa bir yaylağa köç etmək daha məqsədə uyğundur. Kənd təsərrüfatında torpaq mülkiyyətim var. Hal-hazırda yem tədarüşü, arpa əkmişəm. Buradan da qismət olsa daha da yüksək dağlara biraz qalxacağam ki, yəni bu heyvanları daha da səmərəli artırmaq üçün bunlara yaxşı xidmət göstərmək lazımdır ki, bu heyvanlar daha da erkən bala versinlər, süd versinlər, həm mənim ailə təsərrüfatımı yaxşı inkişaf elətdirsinlər. Mən də bunlara daha da yaxşı xidmət göstərim. Bizə gördüyünüz kimi biri beyni zamal verdilər, balası da yanında. Zamanı gəldi, üçüncü balanı verdi. Şəraitimiz də var, düzdür. Əziyyət çəkməsək bu çörəyi yemək olmaz, kənd deyil. Kəndin qapısında malı olar, heyvanı olar, soyuq füzəsi olar. Bunların düzdür, çatışmayanımız elə əsasən bu malıdır. Bu yolda da məqsədim odur ki, bu təsərrüfatı genişləndirəm. Heç bir zərəri yox. Verilən tapşırıqların icrası məqsədi ilə aparılan təhlillərin nəticələrinə uyğun olaraq ailələrə müxtəlif istiqamətlər üzrə köməkliklər göstərilib. Təsərrüfatın özünü məşğulluğun təmin edilməsi istiqamətində iri buynuzlu və xırda buynuzlu malqaranın, daha sonra kiçik yer şumlayan aqregat, odun kəsən avadanlıq, yabanı, meyvə və gilə meyvələrdən mürəbbə və şirələrin hazırlanması üçün avadanlıqlar və pinəçi fəaliyyəti ilə məşğul olan bir nəfər zəruri ləvazimatlarla təmin olunub. Mən bu pinəçi işlə məşğulam. Avadanlıqlardan bir az ehtiyaclığım vardı, onunla yana müraciət etdim, sağ olsunlar. Müraciətimi qəbul elədilər, gəldilər, baxdılar. Həqiqətən də avadanlıqlardan bəziləri yoxumuydu, aldılar. Bu avadanlıqlardan lazımı qaydada istifadə etməyə çalışacağım. Ailəmi dolandırmağa çalışacağım. Bundan ailə uşağımı dolandırıram. Müştərilərim vardı, davamlı çağırırlar. Gedirəm, işləyirəm, gəlirəm. Ailə uşağımı dolandırıram. Bundan yer şumlamaqdır, gördünüz kimi yeri şumladım. Bu yeri, torpağı qum kimin eləyir. Otları verir, pomidor aralarını çağlayırsan, bostan arasını çağlayırsan. Öz əkinimi də əkirəm. Ondan sonra soğandır, nə bilim, pomidordur, kartofdur, əkirəm, onu da bazara çıxardıram, bazarda satıram. Aylə uşağımı dolandırıram. Naxçıvan Muxtar Respublikasında sahibkarlıq fəaliyyətlərinin ildən ilə genişləndirilməsi, yeni sənaye, tikinti, xidmət və emal sahələrinin yaradılması, əmək bazarında peşə təhsilli kadrları olan tələbatı da artırıb. Ona görə də Muxtar Respublikada peşə təhsilinin inkişafı sahəsində ardıcıl tədbirlər həyata keçirilir, ən müasir maddi-texniki bazaya malik peşə məktəbləri inşa edilərək istifadəyə verilib. Bu istiqamətdə həyata keçirilən tədbirlərin davamı olaraq Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin qayğısı ilə 2009-cu il aprelin 7-sində fəaliyyətə başlayan və bu il 10 ilə tamam olan Naxçıvan Regional Peşə Tədris Mərkəzində müdavimlərin təhsili üçün lazımi şərait yaradılıb. Mərkəzdə kabinələr, emalatxanalar, istirahət və elektron lövhəli otaqlar fəaliyyət göstərir. Kabinə və emalatxanalar əyani vəsaitlər, elektron lövhə otağı isə sürətli internet və tədris üçün video materiallarla təmin edilib ki, bu da tədrisin keyfiyyətlə aparılmasında mühüm rol oynayır. Müvafiq hesabat dövrü ərzində kənd xidmət mərkəzlərində vakansiyalarla bağlı da Nazirlik tərəfindən iş aparılıb, yerlərdə mövcud vəziyyət öyrənilib və vakansiya uyğun olaraq Regional Peşə Tədris Mərkəzində kurslar təşkil edilib. Keçirilən kurslarda 9-u bərbər, 9-u bərbər mənikürçü, 2-si dərzi olmaqla ümumilikdə 20 nəfər kənd xidmət mərkəzlərində işə göndərilib. Mərkəzdə həmçinin Muxtar Respublikanın əmək bazarında tələbat yaranan və unudulmaqda olan peşələr üzrə kursların təşkilinə də xüsusi diqqət yetirilir. Eyni zamanda kənd xidmət mərkəzlərinin kadr təminatı ilə bağlı verilmiş tapşırıqların icrasına uyğun olaraq
dərzi sexləri, bərbərxana və qadın gözəlliyi salonlarında çalışmaq istəyən şəxslər də müəyyənləşdirilərək müvafiq peşələr üzrə kurslar təşkil olunub və kursu uğurla bitirmiş müdavimlər kənd xidmət mərkəzlərində müvafiq işlərə göndərilib. Peşəyə olan marağım və istəyim nəticəsində 2017-ci ildən Naxçıvan Peşə Liseyinə müraciət etmişəm və həmin il 2017-ci ilin sentyabr ayında kursa başlamışam. 3 aylıq kursun sonunda orada sertifikatla təmin olunmuşam və hal-hazırda da bu işlə məşğul oluram. Yəni, belə deyim, bu işi sevərək və istəyərək görürəm. İndiki gənclərimizə də hal-hazırda məsləhət görürəm ki, bu peşənin dalınca kesinlər və öz ailəmin təminatını başqa heç bir yerdən gəlir olmayaraq burayla təmin edirəm. Dərzilik ixtisası elədir ki, yəni o deyil, hər yaşda öyrənmək olur. O, yəni mən deyil, belə deyim ki, bugünkü gündə mən deyirəm, hər şeyi bilirəm, yox. Yəni, yenə də işlədikcə və istədikcə də öyrənmək olur. Peşəlikcəndə də mən ora gedəndə yəni, hər şeyi dərinliyinə qədər bilmirdim. Oradakıların hamısı təcrübəlidirlər. Təcrübəni istər-istəməz orada artırırlar, yəni dərinliklərini öyrədirlər. Göründüyü kimi, Muxtar Respublikada özünü məşğulluq proqramları diqqət mərkəzində saxlanılaraq, işsiz və iş axtaran vətəndaşlar işlə təmin olunur və ya dövlətin təklif etdiyi sosial yardımlardan istifadə edirlər. Bugün bütün sahələrdə olduğu kimi iqtisadiyyatı inkişaf etdirmək və Muxtar Respublika əhalisinin məşğulluğunu təmin etmək məqsədi ilə hər cür şərait yaradılıb. Geriyə qalır onlardan düzgün istifadə etmək.